Klarnet ifaçısı Hüseyn Məhəmmədoğlu sənət adamlarına müraciət edib. İki Sahil xəbər verir ki, musiqiçi sosial şəbəkədə video paylaşaraq şou-biznes əhlindən onu ad günlərinə dəvət etməmələrini xahiş edib. Hər il özünü ad günü edən sənət yoldaşlarım, müğənnilər, musiqiçilər, incəsənət xadimləri. Sizdən xahiş edirəm ki, məni dəvət etməyin. Onsuz da gələn deyiləm. Çünki ora gətirib saldığım pulu hansısa ehtiyacı olan ailəyə yardım edərəm. Ancaq övladlarınızın toyu olarsa dəvət edin, gələcəyəm. Ancaq hər il ad günü olmaz axı. Anlayışınız üçün təşəkkürümü bildirirəm. Ad günləriniz mübarək. Hər il özünə ad günü edən sənət yoldaşlarım, müğənnilər, musiqiçilər və yaxud da incəsənət xadimləri, incəsənət adamları. Sizdən xahişim var ki, mənə dəvət etməyin. Onsuz da gələn deyiləm, çünki ora gətirib saldığım pulu hansısa ehtiyacı olan ailəyə yardım eləyərəm. Ancaq balalarınızın toyu olsa mütləq dəvət edin. Ora gələrəm, ancaq hər il ad günü olmaz axı. Anlayışınız üçün təşəkkürümü bildirirəm. Ad günləriniz mübarək. Sağ olun.